Qusar rayonunda 4 yaşayış məntəqəsini birləşdirən yol əsası şəkildə yenidən qurulur. Qusar-Qayaqənd-Avaran-Xural avtomobil yolunun eni və uzunluğu tikinti norma və standartlarına uyğun olmadığı üçün yeni yol geminin tikilməsi istiqamətində işlər aparılır. Hazırda təmir işləri aparılan yolun eni 10 metrə qədər genişləndirilir. Bura 6 metr hərəkət hissəsi və 2 metr çiyinlər daxildir. Aparılan genişləndirmə işləri öz növbəsində bütün hərəkət iştirakçılarının normal və təhlükəsiz hərəkətinə hesablanıb. Texnoloji ardıcıllığa uyğun olaraq daha sonra yola iri və xırda dənəli olmaqla yenibasma beton örtüyü döşənməsi işləri icra olunacaq. Asfaltlanma işlərinin 75000 kvadrat metr sahədə aparılması nəzərdə tutulur. Layihənin sonuncu mərhələsində kilometr göstəriciləri, yol nişanı və məlumatverici lövhə, həmçinin siqnal dirəklərinin quraşdırılması turulması, yolun üfüqi nişanlama xətlərinin çəkilməsi ilə yeni müasir infrastruktur yaradılacaq və vətəndaşların istifadəsinə veriləcək. Qeyd edək ki, Qusar-Qayaqənd-Avaran-Xural avtomobil yolunun yenidən bərpası ərazidə yaşayan 8 minə yaxın əhalinin daha rahat gediş-gəlişini təmin edərək yük və sərnişin daşımasını asanlaşdırmaqla iqtisadiyyatın daha da inkişafına müsbət təsir göstərəcək.